Avqustun 29-da olan hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək. Şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 21-25 dərəcə, gündüz 28-31 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunun, nisbi rütubət gecə 60-70%, gündüz 50-55% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz hava gözlənilir. Bəzi dağlıq və dağətəyi rayonlarda yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi dağlıq ərazilərində duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-25 dərəcə, gündüz 32-36 dərəcə isti. Dağlarda gecə 13-18 dərəcə, gündüz 20-25 dərəcə isti olacaq. Müasir dizayn, yüksək keyfiyyətli materiallar və peşəkar ustaların əməyi ilə hazırlanan mətbəx mebelləri, yataq dəstləri, qonaq otağı mebelləri, dolablar və fərdi sifarişlər bütün layihələriniz zövqünüzə uyğun hazırlanır. Etibar və güvənin ünvanı Məhərrəmoğlu Mebel. Siz xəyal edin, biz gerçəyə çevirək.